Birleşmiş Ştatlar tərəfindən atılan addımlara biz nəzər yetirdikdə, diplomatik təmasları da gördükdə deyə bilərik ki, Qərb Paşinyanın vasitəsilə hələlik Ermənistanı Rusiyanın əlindən qopara bilməyib. Bu istiqamətdə çalışsa da, intensiv şəkildə addımlara getsə də, indiki məqamda o çalışır ki, ən peşəkar diplomatlarını regiona cəlb etdirsin ki, bu məsələnin həllində müəyyən bir irəliləyiş əldə olunsun. Necə fikirləşirsiniz? Yeni müşavir Luis Bonodan əvvəl təyin etdikləri şəxs əslində gəlin etiraf elə ki, çox da real bir iş görə bilmədi. Bəs Luis Bono necə? Amerikanın son ümid yeri kimi olaraq biz görə bilərikmi bunu? Və nə nəticə verəcək? Əgər biz cənab Bono'nun biografiyasına baxsaq, görürük ki, o kifayə qədər təcrübəlidir. Və digər mənbələrdən gələn məlumatlara görə onun müəyyən o konfliktlərin həll olunması istiqamətində də böyük təcrübəsi var. Onu qeyd etmək istəyirəm ki, Filip Riker ondan daha təcrübəli idi. Və Filip Riker'lə bağlı çox böyük ümidlər var idi. Mən Filip Riker məsələsinə qayıdacağım. Siz bayaq çox gözəl izah verdiniz. Bayaq qeyd etdiniz ki, 2023-cü il son şansdır və Moskva və Brüssel formatlarının effektivini itirdiyini söylədiniz. Doğrudan da belədir. Və hal-hazırda Amerika Birləşmiş Ştatlarının vasitəçiliyi ilə danışıqlar üçün yeni imkan yaranıb. Biz həmişə Moskva və Brüssel formatlarını müqayisə edəndə və Brüssel ilə yaranan problemlərdən danışanda Moskvanın effektiv olmamasını qeyd edəndə qeyd edir ki, Vaşinqton dövrəyə girə bilər və bu hadisə müəyyən mənada Vaşinqtonun dövrəyə girməsinin ilk siqnalı kimi də qəbul oluna bilər. Çünki Brüssel formatına bağlı məsələ indiki şərait aydındır. O geri qayıda bilər. Onun geri qayıtması üçün müəyyən şərtlər var. Gələk o dörd tərəfli format ideyası tamamilə uzaqlaşdırılsın sistemdən. Amerika Birləşmiş Ştatlarının təklif etdiyi variantın həmişə müəyyən bir cazibədar xüsusiyyəti olubdur. Və bu sentyabr ayında da göz önündə idi. Sonradan sözü gedən o Vaşinqton sənədində də bu öz ifadəsini tapmışdı. Birincisi, Vaşinqton formatında iki tərəfli danışıqlara üstünlük verilir və çalışılır ki, maksimal dərəcədə mediator sadəcə olaraq iki tərəfi bir yerə gətirsin və iki tərəfli formatın meydana çıxması üçün mümbit şərait yaransın. İki tərəfli formatın mümbit şəraitin ona yaranması ilk dəfə Brüssel formatında olmuşdu 2022-ci ilin aprel ayında. Lakin sonradan hadisələr lazım istiqamətdə getmədi. Və eyni zamanda Vaşinqton formatının önəmli xüsusiyyətlərindən biri odur ki, orada ilk növbədə tərəflərin qarşılıqlı şəkildə ərazi bütövlüklərini tanıması, suverenliklərini tanıması məsələsi qeyd olunur və sonradan artıq Azərbaycan daxilində Azərbaycan dövləti ilə Xankəndi arasında Azərbaycan vətəndaşı olan erməni əsilli şəxslər arasında dialoqun baş tutması nəzərdə tutulur. Ən azı Vaşinqton sənədinin məntiqi belə idi. Və mən güman edirəm ki, Vaşinqton formatı çərçivəsində olan danışıqlarda həmin sənəddə müəyyən olunmuş konstruksiyanın əlamətləri qalacaq. Və bu, Vaşinqtona indiki şəraitdə çox geniş imkanlar vəd edir. Filip Riker məsələsinə qayıtmaq istəyirəm. Xatırlayırsınızsə, o təyin olunanda, o eyni zamanda ATƏT-in Minsk qrupunun həmsədirlərindən biri kimi də təyin olunmuşdu. Son təyinatda isə ən azı Dövlət Departamentinin web saytındakı məlumatda ATƏT-in həmsədiri məsələsi yoxdur. Sadəcə olaraq qeyd olunur ki, Amerika Birləşmiş Ştatları öz partnerləri, Avropa İttifaqı, ATƏT və digərləri ilə əməkdaşlıq edə bilər. Mən bunu çox müsbət bir məqam kimi qəbul edirəm. Və düşünürəm ki, əgər indiki boşluq şəraitində Moskvanın effektiv ola bilmədiyi və sülh müqaviləsində son yekun həldə maraqlı olmamasını Bakıda çox aydın şəkildə bunun anlaşıldığı bir şəraitdə və Brüsselin də nüfuzunun çox aşağı düşdüyü bir şəraitdə Vaşinqton üçün çox böyük imkanlar yaranır. Burada ən həll edici məqam ondan ibarətdir ki, Vaşinqton özü bu məsələdə nə dərəcədə maraqlıdır. Çünki bu danışıqlarda ilkin mərhələdən keçmək üçün, yəni tərəflərin qarşılıqlı ərazi bütövlüyü əsasında bir-biri ilə müəyyən bir ümumi məkanda bir-biri ilə razılığa gəlməsi üçün təbii ki, mediatordan da müəyyən xüsusiyyətlər tələb olunur. Nə dərəcədə Vaşinqton bu istiqamətdə Ermənistan tərəfə təzyiq edir? Çünki onların təzyiq rıçaqları çoxdur. Digər tərəfdən Moskva hər zaman hadislərə müdaxilə edə bilər. Və Moskvanın hadislərə müdaxilə etməsini biz dəfələrlə görmüşük. Biz gördük, avqust ayının 31-də
dördüncü üç tərəfli Brüssel görüşünden sonra Moskva hadisələrə necə müdaxilə etdi? Sonradan isə Nikol Paşinyan Soçi görüşündə Vladimir Putin'e üzünü tutaraq söylədi ki, Rusiya sənədi var, mən onunla razıyam, siz onunla razısınız mı? Yəni burada vacib şərtlərdən biri ondan ibarətdir ki, mediator ədalətli olsun. Amerika'da, Amerika Birleşmiş Ştatlarında bu ədalətin müəyyən elementleri var, tam olmasa da. İkincisi, mediator tərəflər arasında nüfuza sahib olsun və indiki situasiyada sülh danışıqları prosesinin məntiqindən qaçan Ermənistana müəyyən bir təzyiq edə bilsin. Və üçüncüsü, kənar təsirlər maksimal dərəcədə minimallaşdırılsın. Mən hesab edirəm ki, bu üç qəbildən olan amillər Washington formatının uğurlu və ya uğurlu olmayacağı məsələsinə öz təsirini edəcək.